Pakistan İslam Respublikasının Azərbaycandakı səfirliyində Kəşmirin həmrəylik günü keçirilib. Tədbirdə Pakistan prezidenti Arif Alvi, ölkənin baş naziri İmran Xan və xarici işlər naziri Şah Mahmud Qureyşinin Kəşmirlə həmrəylik gününə həsr olunmuş müraciətləri oxunub. Bundan başqa tədbirdə Cənmu və Kəşmir münaqişəsi ilə bağlı sənədli film nümayiş olunub. Pakistanın Azərbaycandakı səfəri Bilal Hayə öz çıxışında bildirib ki, Azərbaycan Cənmu və Kəşmir məsələsində Pakistanın mövqeyini cəsarətlə dəstəkləyib, çünki Azərbaycanın torpaqları da illərlə işğal altında olub. Uzun illər danışıqlar davam edib. Nəhayət, Azərbaycanlılar həyatlarını qurban verərək bu torpaqları işğaldan azad edib. Ümid edirik ki, yaxın gələcəkdə azadlığın, işğalın sona çatmasının sevincini Kəşmirlilər də yaşayacaq. Pakistan bu ilin yanvar ayında Azərbaycan, Türkiyə və Pakistan xarici işlər nazirlərinin üçtərəfli iclasına ev sahibliyi etdi. Onlar üç ölkə arasında iqtisadiyyat, ticarət, investisiya eləcə də təhlükəsizlik, müdafiə sahəsində əməkdaşlığın detallarını müzakirə etdilər. Üç ölkənin silahlı qüvvələri arasında birgə təlimlərin keçirilməsi ilə bağlı müzakirələr də aparılır. 44 günlük Vətən müharibəsində Azərbaycanın elə güşəsi yox idi ki, orada Pakistanın bayrağı dalğalanmasın. Biz Pakistan bayrağını öz bayrağımız kimi başımızın üzərində dalğalandırmaqdan, ürəyimizin üstündə gəzdirməkdən qürur duyduq. Bu Azərbaycan xalqının dost və qardaş Pakistan xalqına göstərdiyi dəstəyə görə nümayiş etdirdiyi sevginin təzahürü idi. Pakistan elə ilk günlərdən Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Ermənistanın işğalçılıq siyasətinə görə onunla hər hansı diplomatik münasibətlər qurmayıb. Azərbaycanın haqq sözünü ali kürsülərdən söyləməyi bacarıb. Bu gün Pakistanla Azərbaycan arasındakı münasibətlər bütün sahələr üzrə uğurla inkişaf edir. Təsadüf deyil ki, elə bu ilin yanvar ayının 14-də İslamabadda Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov və Pakistanın xarici işlər naziri Mehdum Şah Mahmud Qureyşi Pakistan ordusunun baş qərargah rəisi, ordu generalı Qamar Zavid Bacq ilə arasında görüş keçirilib. Azərbaycan Respublikası hökuməti ilə Pakistan İslam Respublikası hökuməti arasında bir sıra mühüm sənədlər imzalanıb.